Russiya prezidenti Vladimir Putin keçmiş Sovet İttifaqına aid demək olar ki, bütün ölkələri ələ almaq istəyir, amma bu Azərbaycanə aid deyil. Bunu məşhur Ukraynalı jurnalist Dmitri Gordon Ukrayna 24 kanalının efirində deyib. Onun sözlərinə görə Putin maksimum proqramını həyata keçirməniyyətindədir. Bura Ukrayna, Moldova, Belarus, Gürcüstan, Qazaxıstan, Baltika yan ölkələr, Özbəkistan, Türkmənistan və Tacikistan aiddir. Qırğızistanla Ermənistanı da bu səyahiyə ala bilərəm, amma Azərbaycanı qatmayacam. Azərbaycanla çətin olar. O Türkiyənin maraq dairəsindədir. Onun çox yaxşı ordusu, güclü silahı var. Çətin olacaq. O bildirir